Əgər mən bir şəxsəmsə, iki yerdən əmək haqqı alıramsa, onu birindən istifadə eləməliyəm. Yəni, bir xəstəxanada olmalıyam, bir əmək haqqımla icbari tibbi siğortaya görə pul tutulmalıdır. Nəyə görə mən iki işdə işləməliyəm, hər iki işimdən icbari tibbi siğorta üçün pul ödəməliyəm və hər ikisindən o pul tutulmalıdır. Kamran Bayramov kimi bir çox şəxs əsas və əlavə olmaqla iki iş yerində fəaliyyət göstərir. Hər ay sonu isə hər iki əmək haqqından icbari tibbi siğorta haqqı tutulur. Bu da iki işdə işləyən şəxsləri narazı salır. İcbari tibbi siğorta üzrə Dövlət Agentliyi isə məsələyə belə aydınlıq gətirir. Tibbi siğorta haqqında Azərbaycan Respublikasının qanununa əsasən iki və daha çox yerdə işləyən şəxslər hər iş yeri üzrə icbari tibbi siğorta haqqı ödəməlidir. Belə ki, bu şəxslərin iş yerlərindən icbari tibbi siğorta haqqı onların gəlirlərinə, əmək haqqı əsasən hesablanıb və icbari tibbi siğorta fonduna ödənilir. Qeyd edim ki, dövlət neft sektorunda, qeyri-dövlət və qeyri-neft sektorunda eyni zamanda mülki hüquqi xarakterli müqavilələr əsasında işləyən şəxslər, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər əmək haqlarına və gəlirlərindən müəyyən miqdarda icbari tibbi siğorta haqqı ödəyirlər. İcbari tibbi siğorta haqqına gəldikdə isə bu məbləğ müvafiq sektorlar üzrə müxtəlif hesablanır. Həmçinin burada işçinin əmək müqaviləsi və ya xidməti müqavilə ilə işləməsi eyni zamanda əmək haqqı məbləğinin miqdarı da rol oynayır. Muzlu çalışanlara münasibətdə hansı ki əmək müqaviləsi ilə çalışanları da adlandıra bilərik. Onlara münasibətdə gəlirlərin 8000 manata qədər olan hissəsində 2% işə götürən, 2% işçi tərəfindən olmaqla cəmi 4% icbari tibbi siğorta haqqı ödənilir. 8000 manatdan yuxarı olan hissəsinə münasibətdə isə 0.5% işçi, 0.5% işə götürən olmaqla 1% məbləğində icbari tibbi siğorta haqqı hesablanır və ödənilir. Amma mülki müqavilə ilə, hansı ki, xalq arasında xidməti müqavilə də adlandırılır. Bununla çalışanlara münasibətdə 8000 manata qədər olan hissə gəlir 4% olmaqla və ondan yuxarı hissə 1% olmaqla yalnız bu gəliri əldə edən şəxs tərəfindən, yəni mülki müqavilə ilə xidmət göstərən şəxs tərəfindən ödənilir. Yəni burada göründüyü kimi meyar iş yerinin sayı, əmək müqaviləsinin sayı deyil, əldə olunan gəlirlərin məbləğidir. Vətəndaşların icbari tibbi siğorta ödənişlərində olan narazılıqlarını şərh edən millət vəkili Vüqar Bayramov qaydalarda güzəştlərin edilməsini məqbul hesab eləyir. Deputat həmçinin dünya təcrübəsindən də danışıb. Bizim təklifimiz ondan ibarətdir ki, iki yerdə çalışanlar çalışan, hətta yarım ştat olaraq çalışırsa, bu halda vətəndaşımızın ikinci, yəni əsas olmayan iş yerində icbari tibbi siğorta üçün güzəştlər tətbiq olunsun. Yəni, xüsusən beynəlxalq praktikaya nəzər alsaq, bəzi ölkələrdə əsas olmayan, yəni ikinci iş yerindən bu tip icbari ödənişlər tutulmur və ya icbari ödənişlər tutulursa da bu zaman güzəştlər tətbiq olunur. Eyni zamanda böyüklə çalışan vətəndaşlarımız üçün də belə bir praktikanın tətbiqinə ehtiyac var. Əgər vətəndaşın əsas və tam ştat iş yeri varsa, eyni zamanda böyüklə çalışırsa, o halda tam ştat iş yeri tam olaraq icbari tibbi siğortaya cəlb olunduğu üçün böyüklə çalışdığı halda güzəştin tətbiqinə ehtiyac var. Millət vəkili əlavə eləyib ki, güzəştlər tətbiq olunarsa, belə vətəndaşlar üçün maliyyə ödəniş ağırlığının qarşısı alınır və ödənişlərin daha ədalətli həyata keçirilməsinə imkan yaranar.